Vaşiniyan hakimiyyəti özünün revanşist siyasi rəqiblərini gücləndirən, onların əlində alətə çevrilən araiqardunyan və cinayətkar dəstəsinin zərərsizləşdirilməsində maraqlıdır. Regionda intensiv iqtisadi inkişaf prosesi qarşısında əngələ çevrilən hər kəs məğəzmə məhkumdur. Ermənilər çox qəribə toplumdur. Özlərindən başqa kimsəyə hörmət bəsləmirlər. Hamını özlərinə borclu hesab edirlər onların istəklərinə dəstək verməyənləri isə qatı düşmən kimi qəbul edirlər. Ona görə də ermənlərin heç vaxt tarixi və mənəvi bağlara dayalı dostları olmayıb. Yəqin ki, bundan sonra heç vaxt da olmayacaq və bu bir toplumun milli faciəsidir. Məsələ ondadır ki, erməni xislətindəki xainlik bu toplumla bağlı başqalarının da etibarlı dost qənaətinin yaranmasına əngəl törədir. Çünki Ermənilər onlara dəstək olanlara belə vicdan əzabı çəkmədən xəyanət edə bilmək qabiliyyətləri ilə də məşhurdurlar. Məsələ ondadır ki, Xankənd və ətraf bölgədə son vaxtlar erməni separatizminin yenidən baş qaldırmağa başladığı müşahidə edilməkdədir. Yenə də Qondarma-Dırnaqarası Dağlıq Qarabağ Respublikası oyunundan əl çəkmədiklərini biruzə verirlər və regionda sabitliyin Tens inşaf dövrünün başlanmasına əngəl törətməyə çalışırlar. Rusiya sülməramlı qüvvələrinin arxasına sığındıqlarını düşünürlər. Elə bilirlər ki, rus sülməramlıları onları hər şeydən qoruyacaq, bütün təxribatçı davranışlarını himayə edəcək. 44 günlük savaş dövründə girməyə istəndə eşya axtaran arai Kartunyan adlı hərbi cinayətkar yenidən meydana çıxıb, başından böyük işlərlə məşğul olmağa çalışır. Juya hansısısa uydurma dövlətin başçısı imiş və fəaliyyət göstərilmiş. Aray Kartunyan separatçı və təxribatçı davranışları ilə əslində elə özünə qarşı da düşməndlik gedir. Onun barəsində Azərbaycanın Baş Prokurorluğu tərəfindən cinayət işi başlanılıb, beynəlxalq axtarışa verilib. Təbii ki, belə bir reallıq Aray Kartunyan və onun cinayətçilərinə bölgədə uzunmüddət suyu bulandırmaq şansı buraxmır böyük maraqların olduğu bir strateji coğrafi məkan da separatizmin meydan sulaması qətiyan mümkün deyil. Regionda maraqları olan dövlətlər də öz mənafelərini Aray Kartunyan kimi cinayətçilərə qurban verməzlər. Ermənistanda hələ də bu açıq reallığı anlamaq istəməsələr də, hətta Rusiya bunu dəfələrlə rəsmiən hər kəsə izah etməyə çalışıb. Belə ki Regionda Ermənistanı ən etibarlı şəkildə himayə edə biləcək Rusiyanın prezidenti Vladimir Putin artıq dəfələrlə Dağlıq Qarabağ beynəlxalq hüquqa görə Azərbaycanın ayrılmaz tərkib hissəsidir deyib. Rusiya prezidenti daha bundan artıq nə deməlidir ki? Anlayan üçün hər şeyi bir cümlə ilə izah edib. Bu məsələdə həmsəllik bitib. Üstəlik Rusiya prezidenti Vladimir Putin bu həll edici cümləni Azərbaycanın dövlət başçısı İlham Əliyevin Dağlıq Qarabağ'a heç bir status verilməyəcək bəyanatı ilə eyni vaxtda dilə gətirib. Növbəti mərhələdə Xankəndi və ətraf bölgədə olan Ermənistan ordusunun tərkislə edilməsi reallaşdırılacaq. Separatçılar həmin silahlı dəstələri Dağlıq Qarabağ ordusu kimi təqdim etməyə çalışsalar da, onların Ermənistan ordusunun qalıqları olduğu hər kəsə məlumdur. Ermənistan mətbatı Paşinyan hakimiyyətinin həmin silahlı dəstələrin tərsilə olunmasına razılıq verdiyini iddia edir və bu prosesin Rusiya sülh məramlı qüvvələrinin öhdəsinə buraxıldığını bildirir. Sonuncu mərhələdə isə növbə Aray Kartunyan və onun cinayətçilərinə çatmış olacaq. Bəzi iddialara görə separatçılar Xankəndi və ətraf bölgədən çıxarılacaqlar. Eyni zamanda Rəsmi Bakı Aray Kartunyan və onun cinayətkar dəstəsinin məhkəmə olunmaları üçün Azərbaycana təhvil verilməsində israr edir və bu məsələ ilə bağlı hələ yekun qərarın qəbul edilmədiyi ehtimal olunur. Göründüyü kimi belə davam edərsə, Aray Kartunyan və onun quldur dəstəsinin bölgədə dırnaq arası meydan sulaması o qədər də uzun sürməyəcək. Çünki bu quldurlar öz davranışları ilə Cənubi Qafqazda sülh və sabitliyə real təhlükə törədirlər. Regionda intensiv inkişaf prosesinə əngəl yaradırlar. Ona görə də bölgədə aranı qatan araykin aradan çıxarılmasının vaxtı artıq çatdı.